Arazdayan, ha, արդեն մեր տրամադրության տակ էր։ Ուղղակի Սուրեն Հարությունյանի հետ եւ Erbəni işğalçıları tərəfindən qoyulmuş minanın partlaması nəticəsində Kəlbəcərdə azərbaycanlı jurnalistlərin şəhid olmasından sonra sosial şəbəkələrin erməni seqmentində erməni komandirlərdən birinin sensasiyalı açıqlaması yayılıb. Kanal 13 bizim mediaya istinadən xəbər verir ki, Twitterdə yerləşdirilən videoda cəsarətlə və vicdan əzabı çəkmədən hərbi cinayətlər törətdiyini etiraf edən bir dırnaqarası qəhrəman və terrorçunu görə bilərsiniz. Polkovnik Koryun Qumaşyan qürurla deyir ki, mən kontingentimlə bircə Laçın və Kərbəcər yaxınlığında 17 yük maşını mina bastırdım. Minalar olduğuna görə bu ərazidə heç nə edə bilməyəcəksiniz. Hərbi əsirlərimizi bizə qaytarın və mən mina xəritələrini təqdim edəcəm. Bu açıqlama erməni hərbi birləşmələrinin faşist mahiyyətini bir daha sübut edir. Azərbaycan silahlı qüvvələrinə müqavimət göstərmək gücü olmayan erməni hərbiçiləri terrorla məşğul olduqlarını gizlətmirlər.